Kıyamet günü yefrahul mu'minun binesrillah. Müminler o gün sevinecekler binesrillah. Allah'ın kömeğiyle hemen Nesrullah Zehra. Sen hakkın ki evladı olmayan varsa, hastası olan varsa, çetin müşkülü olan varsa, Kerbela isteyen varsa, Bedi isteyen varsa, ne istiyorsan bilmirəm, çekil bir köşəyə, dinən ya Fatıma. Bir dənə Fatımanın adını çək, gör o müşkülün həll olur yoxsa. Duracam cümədə səhvlərdə qiyamda min dəfə ruku eyləyəsən bu nizamda min yol özünü pişnamaza bağlayasan min yol başımı səcdə qoyub ağlayasan zən deyiləmə bu halidə kamildir namazın Zəhraya salam söyləmə bağlayasan Vefalı dildarı sen oldun.